En çok yer bu il için bizim verdiğimiz yine de aşpaz ixtisasıdır. Sonraki dərzi ixtisası, elektrik, qaz qaynaqçısı və digər ixtisaslar hansını ki siz burada görürsünüz. Göründüyü kimi burada baxsaq, xidmət, IT və sənaye ixtisasları üstünlük təşkil edir. Yeni, hər il biz yeni ixtisaslar təqdim edirik vətəndaşların necə deyərlər, qəbul üçün təhsil alma imkanları baxımından. Biz bu il yüksək texniki peşə üzrə iki yeni ixtisas açırıq. Bunlar kompüter şəbəkələri və şəbəkə inzibatçılığı və kənd təsərrüfatı və inşaat texnikasının istismarı ixtisaslarıdır. Bildiyiniz kimi yüksək texniki peşədə gənclərimiz 9-cu sinifdən bitirənlər, gənclərimiz deməli 4 illik, 11-ci sinifi bitirən gənclərimiz isə 3 il təhsil almaq imkanı var. Və nəhayət texniki peşə üzrə biz bu il 3 yeni ixtisas təqdim edirik. Rabitə quraşdırıcı kabelçi, kombi və kondisioner ustası və un öyütmə istehsalının aparatçısı.